Şuşanı qəhrəman əskərlərimiz qanı bahasına, canı bahasına azad elədi ki, orada Şuşa sakinləri və Azərbaycan xalqı gedib huzur içində yaşasın, rahat yaşasınlar öz doğma yurdlarında, ellərində, obalarında. Azərbaycan əskəri ona görə Şuşanı azad etmədi ki, İlham Əliyev adam başına 200 manata Şuşaya sən səyahət aparasan. Sən bu günləri Azərbaycan xalqını həqiqətən də dilənçi vəziyyətinə qoymuşsan və Azərbaycan xalqının axır qəpiyinə kimi göz tikmisən. Çünki həqiqətən də sən kisəçinin nəvəsisən. Sən heç vaxt pul görməmişsən İlham Əliyev. Bu günləri əlin milyardlara çatıb, elə bilirsən ki, belə də gedəcək. Amma sənin axırın Çauşeskidən də, Səhddamdan da, Qəddafidən də pis olacaq. Çünki buna özün şərait yaradırsan. Hüseyin TV-də qalın, Hüseyin TV kanalını izləyin. Sizinlə mən Orxan Ağayev idi. Bəyənin və paylaşın.